Damla nəşriyyatı, 4-cü sinif məntiq, beyin gimnastikası kitabı, səhifə 70, sual 2. Bu sualımız cədvəllər mövzusuna aiddir. Biz görürük ki, bizə verilən cədvəli müvafiq xanalarında müxtəlif fiqurlar təsvir olunmuşdur. Amma cədvəlimizə diqqətlə baxsaq görərik ki, cədvəlin 1-ci və 2-ci xanası bənövşəyi rəngdədir, 3-cü xanası isə çəhrayı rəngdədir. Yəni bu o deməkdir ki, biz cədvəlin 1-ci və 2-ci xanalarına bir uyğunluq kimi baxmalıyıq, daha sonra onların nəticəsində 3-cü xanadakı fiqurları əldə etməliyik. Bizim ilk xanamızdakı iki fiqur, biri 5 bucaqlıdır, birincisi 5 bucaqlıdır, ikincisi 4 bucaqlıdır. Biz əgər bunlara vuruqlar kimi baxsaq, 5 vur 4 bərabərdir 20 ədədini alarıq. Daha sonra görürük ki, ikinci xanadakı fiqur 5 bucaqlıdır. Söhbət bu fiqurdan gedir. Aldığımız hasili, yəni 20-dən 5-i çıxsaq, ikinci xanadakı fiqurun bucaq sayını çıxsaq, 15 ədədini alarıq. İndi isə 3-cü xanamızdakı fiqura baxaq. Bu fiqurlardan biri 5 bucaqlıdır, digəri 3 bucaqlıdır. 5 vur 3 şəklində baxsaq, yəni onlara vuruqlar kimi baxsaq, 15 ədədini alarıq. Görürük ki, biz əvvəlcə 1-ci xanadakı fiqurların bucaq sayılarına vuruqlar kimi baxıb 20 ədədini aldıq. Daha sonra bu 20 ədədindən 2-ci xanadakı fiqurun bucaq sayını çıxdıq və nəticədə 3-cü xanadakı fiqurların bucaq sayının hasilini taparaq bu hasilləri eyniləşdirdik. Yəni 15 ədədini almışdıq və 3-cü xanamızda da verilən fiqurların bucaq sayı 15-ə bərabər oldu. İndi isə digər xanalarımıza baxaq. Görürük ki, 3 bucaqlı verilmişdir və 6 bucaqlı verilmişdir. 3 vur 6 şəklində baxsaq, 3 vur 6 bərabərdir 18. İndi isə 18-dən 3 bucaqlımızın bucaq sayını çıxaq. 18 çıx 3 bərabərdir 15. Görürük ki, yenə də burada verilən fiqurun biri 5 bucaqlıdır, biri 3 bucaqlıdır. Yəni, onların bucaqlarının hasili 15 edəcək və bizim aldığımız ədəd də 15-dir. İndi isə bu ardıcıllığı əsasən 3-cü sütunumuza nəzər salaq və sualın nəyə bərabər olduğunu tapaq. Görürük ki, 1-ci xanamızdakı fiqurlar 4 və 5 bucaqlıdır. Onlara vuruqlar kimi baxaq. 4 vur 5 bərabərdir 20. Daha sonra 20-dən 4-ü çıxırıq, yəni fiqurun bucaq sayını çıxırıq. 20 çıx 4 bərabərdir 16. Yəni bu o deməkdir ki, sualın yerində elə fiqurlar təsvir olmalıdır ki, onların bucaqlarının sayının hasili 16-ya bərabər olsun. A bəndinə baxırıq ki, burada 3 bucaqlı və 5 bucaqlı təsvir edilmişdir. Biz 3-ü 5-ə vursaq 15 ədədini alarıq. Deməli, bu doğru deyil. Biz 16 ədədini almalıyıq. B bəndində 5 bucaqlı və 3 bucaqlı təsvir edilmişdir. 5-i 3-ə vursaq, yenə də 15 ədədini alarıq. Bu da doğru deyil. C bəndində 2 ədəd 4 bucaqlı təsvir olunmuşdur. 4-ü 4-ə vursaq, 16 ədədini alarıq. Deməli, doğru cavab C bəndidir. Sualın yerində 2 ədəd iç-içə kvadrat olmalıdır. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.